Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il iyulun 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqda sərəncam imzalayıb. Sərəncama əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuşa belə 1986-2002-ci illərdə doğulmuş yaşı 35-ə dək olan Azərbaycan Respublikası Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş. Müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il iyulun 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqları, eyni zamanda hərbi vəzifə və hərbi xidmət haqqı Azərbaycan Respublikası qanunun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il iyulun 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Prezidentin bir digər fərmanı ilə isə müharibə veteranları, şəhid və şəhid ailələri qatusu almış şəxslərin reyestri aparılacaq. Fərmanlara əsasən Nazirlər Kabineti 2 ay müddətində reyestrlərin aparılmasının qaydasını Azərbaycan Respublikası Prezidenti ilə razılaşdırmaqla təsdiq etməlidir. Prezident İlham Əliyev Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondunun yaradılması və fəaliyyətinin təmin edilməsi ilə bağlı bir sıra tədbirlər haqqında fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondu yaradılır. Fond təhsil tələbə kreditlərinin verilməsini təşkil edən qeyri-kommersiya hüquqi şəxsidir. Sənədə görə təhsil tələbə kreditinin məbləğinin yuxarı həddi hər tədris ili üçün təsdiq edilən tələbə qəbulunda nəzərdə tutulmuş, ayrı-ayrı ixtisaslar üzrə ödənişli əsaslarla təhsil alana düşən illik təhsil haqlarının məbləğindən çox olmamalıdır. Fondun fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirmək üçün ictimai əsaslarla fəaliyyət göstərən 700 üvdən ibarət himayəçilik şurası yaradılır. Fondun fəaliyyətinin təşkili və təmin edilməsi xərcləri dövlət büdcəsinin vəsaiti və qanunla qadağan olunmayan digər mənbələr hesabına maliyyələşdirilir. Fondun fəaliyyətinin əsas məqsədi təhsil tələbə krediti sistemini tətbiq etməklə təhsilə əlçatanlığı təmin etməkdən, təhsil almaqda bərabər imkanlar yaratmaqdan və təhsilin əhatə dairəsini genişləndirməkdən ibarətdir. Fondun nizamnamə kapitalının məbləği isə 80 milyon manatdır. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəyə rəsmi səfərə yola düşüb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Ceyhun Bayramov Antalya Diplomatiya Forumunda iştirak etmək üçün Türkiyəyə yollanıb. Nazir səfər çərçivəsində Antalya Diplomatiya Forumunda çıxış edəcək, həbələ həm Türkiyə tərəfinin rəsmiləri, həm də forumda iştirak edən xarici nümayəndələrlə çoxsaylı iki tərəfli görüşlər keçirəcək. Rusiya Müdafiə Naziri Sergey Şoygu və Ermənistan Müdafiə Naziri Vaqarşak Arutyan arasında telefon danışığı baş verib. Nazirlər Azərbaycan-Ermənistan sərhədindəki vəziyyətin həlli yollarından müzakirə ediblər. Tərəflər həmçinin Azərbaycan-Ermənistan sərhədinin Süynik və Geqarkunik vilayətindəki məntəqələrində Rusiya sərhədçilərinin yerləşdirilməsi məsələsini müzakirə ediblər. Nazirlər telefon danışığı zamanı Qarabağdakı Rusiya sülh məramlı kontingentinin missiyasının həyata keçirilməsinə, müdafiə sahəsində Rusiya-Ermənistan əməkdaşlığına və bir sıra regional problemlərə də toxunublar. Dünyaca məşhur Van Damın oğlu azərbaycanlıların kürəkəni oldu. Belə ki, məşhur aktyor Hollywood ulduzu Jean-Claude Van Damın oğlu azərbaycanlı xanımla ailə qurub. Atası kimi aktyor olan Christopher, piyanoçu azərbaycanlı xanım Suada Hacızadə ilə nigah bağlayıb. Nigah mərasimi bir neçə gün bundan əvvəl baş verib. Xatırladaq ki, Suada Hacızadə prezident mükafatçısıdır. 7 dəfə beynəlxalq musiqi müsahibəsinin laureatı olub. Nigah mərasimində Jean-Claude Van Damın özü də iştirak edib həmin görüntüləri sizə təqdim edirik.
Və sonda hava haqqında olan məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 18-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Arabir şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-25, gündüz 27-30 dərəcə isti, Bakıda gecə 22-24, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütundan 760 mm civə sütuna dək yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində şimal-qərb küləyinin əsəcəyi ara bir güclənəcəyi gözlənilir. Dəniz suyunun temperaturu Sumqayıt, Noxanı, Pirşağı, Nardaran, Bilgə, Zagulbada 22-23 dərəcə isti, Türkan, Höfsan, Sahil, Işıqda isə 23-24 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, yağış yağacaq, dolu düşəcək. Səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 19-24 dərəcə isti olacaq. Sabah meteostasiyası insanlar üçün heç də əlverişli hava şəraiti olmayacaq, belə ki, xəzri küləyinin ara bir güclənməsi meteostasiyası insanlar üçün narahatlıq yaradacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.